boşanmanı uşağa izah edərkən bizim öz boşanma hekayələrimizi uşağa danışmalı deyilik. Çünki bu bizi maraqlandıran məqamdır. Özümüz seçib evlənirik, sonra özümüz də qərar verib boşanırıq. Bunda uşağın heç bir məsuliyyəti yoxdur. Biz uşağa onun atası ilə və ya anası ilə bağlı hansısa neqativ məqamları danışarkən ya da prosesdə kim günahkardır, kim günahkar deyil, bunu bir müharibə kimi uşağa izah etmək uşağa bir məsuliyyət yükləyir. Sanki uşaq tərəf olmağa məcbur olur. Əslində burada uşaq bir tərəf deyil, təsirlənən bir tərəfdir. Və biz çalışmalıyıq ona təsir edən qismlərini öyrədək. Mənim və yoldaşımın ya da eks yoldaşımın arasında olan məsələ uşağa maraqlı deyil. Olmamalıdır da. Ona deyirik ki, biz boşanmaq qərarı vermişik. Çünki artıq bizdə bərabər alınmır, izah edə bilməyəcəyin məqamlar var. Amma bu hadisə sənə necə təsir edir? Onu mütləq uşağa izah etməliyik. Həyatın dəyişəcək. Aldatmaq olmaz. Çünki onun həyatı mütləq dəyişəcək. Sənin üçün heç nə dəyişməyəcək deyə bilmərik. Çünki uşaq üçün mütləq müəyyən şeylər dəyişəcək. Nəyin dəyişəcəyini izah edirik.